Ali Məhkəmənin şöbə rəisinin qəbulunda oldum Şahin müəllimi. Dedim Şahin müəllim, bu qətnamə, bu o qədər haqsızlıq olmaz axı. Eyni hakim. Dedi get nə istənilər. İstən özü uyandı. İstəyirsən balalarını özünü öldür. Mümkünatı yoxdur. Bu uşaq Ağqılab Basova baxacaqdı. Dedim bu haqsızlıqdır axı. Deyir ödəmişsən, ödəmişsən, yaxşı eləmişsən. Onun pulunun zəhmət haqqıdır. Bu evdə onundur. Sən yaxşı yox. Mən bu Azərbaycan torpağında hara gedim? Kimə dərdimi deyim? Tək cari müqatı 2 yaş uşaqlar özümü yandırıb intihar edim. Məni çünki o həddə çatdırdılar. Vətəndaş Aysima Səlimova Ali Məhkəmə qarşısında təkadamlıq etiraz aksiyası keçirib. Onun sözlərinə görə qohumu Qasım Kərimov tərəfindən girov qoyulan evinin qarşılığında lazım olan miqdarı ödəsə də evi Sara Əjdərova adlı xanıma satılıb. Aysima Səlimova Ali Məhkəmə hakimi Aqil Abbasovun ədalətsiz hökm çıxardığını iddia edir. Bununla bağlı şikayətlərinin isə nəticəsiz qaldığını bildirir. O artıq intihar həddində olduğunu deyir. Təfərrüatlar video reportajda. Mən Səlimova Aysima İlman qızı, Suraxan Urayım, Yeni Günəş yaylası. Döncə bir ev 52-də yaşadım. 2 az yaşlı körpə uşağımla əmək evdə yaşayıram. 2016-cı ildə yeznəmiz Kərimov Qasım Zöhrəb oğlan. Əri ilə yaşadığım ev özünün dostuna, notariusuna girov qoyularaq faizə pul götürüləndi. 32 manat pul götürdü. 32 manatda 47.600 faiz gəlib sənədlərə yazıldı. Bir il müqavilə yaxınlaşdı, bir il bu adam pulu bağlamadı. İkisi də 51 olub çəkildilər, qırağa dururlar. Pul qaldı mənim boynumda. Mən də o pulu tamamilə valideynlərim sayəsində nə var torpaq, qızıl, banc satıb amısın pulu tamamilə bağlamışam. Pulu bağlasam da Əjdərova Sara Ramiz qızı. Həm 50.000 manat pulumu da mənimsəyib, həm də evimi mənimsəyib. Sələmə pul verən bir qadın, sələm işinə, atalı atasına birlikdə sələm işinə məşğul ola bilər. Mən onu tanımıram. Bunu mən sadəcə baldızımı əlinlə, həmən ki, həyat yoldaşınla, həmən Əjdərova, Sara obyektləri bir yerdədir. Yeni günəşdə 24 nə Palnika böyründə obyektlər var, sırayla olan obyektləridir. Bu qadın 50.000 pulumu da mənimsəyibdi, evimi də mənimsəyibdi. İlkin məhkəmə, Suraxan rayon məhkəməsinə şikayət verdim. 2 il bundan qabağa işimə baxmışdı Anar Qasımov. Yenə də işimə baxdı Anar Qasımov. Eyni hakimlərdir. Pul ödəsəm də Əjdərova Sara Ramiz qızının xeyrində qərar çıxartdı ki, ev Ramiz qızı, Əjdərova Sara Ramiz qızına verilsin. Mənim ödəniş qəbizlərimi, ödəniş qəbizlərimi pulun qətnamənikində yazılmayıb. Qarşı tərəf rüşvət verdiyi, öz xeyrində qərar çıxartdığı hakimlərdir, eyni premediyadır, eyni işə, eyni hakim baxır. Mən bu məhkəmədə, indi də apellyasiya məhkəməsində verdim. Həmişə apellyasiya, 2 dəfə apellyasiya məhkəməsində vermişdim. İşimi Emin Mehdiyev baxdı. Hər dəfə də Emin Mehdiyev pul ödəsəm də yenə Əjdərova Sara Ramiz qızı xeyrinə qərar vermişdi. Bu dəfə ayrı şikayət, bu dəfə də şikayət verəndə işə baxdı İlham Kərimli. Şükür olsun ki, İlham Kərimli Azərbaycan Respublikasının bütün hüquqlarını, mənim bütün hüquqlarımı qorudu və gördü ki, mən o pulu bağladığıma görə bütün sənəd sübut ləğv olundu. Evi qaytardı özümə. Bu da Ali Məhkəmə götürüb şikayət verdi. 2 il bundan qabaq Ali Məhkəmədə işimə baxdı Aqil Abbasov. Aqil Abbasov elə qərar verdi ki, mən evimi də vermişəm. 50.000 pul da vermişəm bu qıza. Elə qətnamə verdi ki, mən geri qətnaməni ona əlavə 72.000 manat pul ödəməliyəm. İşi də həmən köhnə hakim Aqil Abbasov verildi. Eyni perimediyası olan işə eyni hakim necə ola bilər? Bu qanuna zidd axı, bu qanunsuzluqdur axı, özbaşınalıqdır axı. Bununla bağlı Ali Məhkəmənin şöbə rəisinin qəbulunda olduğum Şahin müəllimi. Dedim Şahin müəllim, bu qətnamə, bu o qədər haqsızlıq olmaz axı. Eyni hakim. Dedi get nə istənilər. İstən özü uyandı. İstəyirsən balalarını özünü öldür. Mümkünatı yoxdur. Bu uşaq Ağqılab Basova baxacaqdı. Dedim bu haqsızlıqdır axı. Deyir ödəmişsən, ödəmişsən, yaxşı eləmişsən. Onun pulunun zəhmət haqqıdır. Bu evdə onundur. Sən yaxşı yox. Mən bu Azərbaycan torpağında hara gedim? Kimə dərdimi deyim? Tək cari müqatı 2 yaş uşaqlar özümü yandırıb intihar edim. Məni çünki o həddə çatdırdılar. Qanunsuz şəkildə mənim evimi mənimsəyiblər. 50.000 manat. Pulum da gedib. Evim 120.000 evim 34.400 manat da özləri bilərək sifariş olunmuş hərraş keçirilərdi. Qanun iş mənim, bizə heç bir xəbərdarlıq, heç bir bildiriş gəlməyə. Onlar evi Əjdərova Sara, Suraxanra İncil Aparatları şöbəsi əli ilə hərraş keçirilib, hərraş Əjdərova Sara Ramiz qızına mənim evim satıb Əjdərova Sara Ramiz qızına. Bu evdən çıxmalısan 50.000 pul da mənim. Mən bu torpaqlara gedim, mən bu Azərbaycanın vətəndaşıyam. Mən hara gedim? Gedib bir təşkilara müqayət gedim, səfirliklərə gedim, bu Azərbaycan torpağına imtina edeyim. Məni bu dövlət o həddə çatdırdı ki, mən iki balamla bu torpaqdan imtina eləmək istəyirəm. Çünki məni bu hala çatdırdılar. Çünki bu torpaqda, bu dövlətdə mənim bütün hüquqlarım tapdalanıbdır. Mən dərdimi kimə deyim? Hansı qapıya gedirəm, hansı qapıya şikayət verirəm? İşimə baxmırlar. Deyirlər, baxılacaq, iş ötbasını bağlayırlar. Kimə deyək dərdimizi bu dövlətdə? Kimə deyək? Ali Məhkəmiyə Prezident Admirasiyası tərəfindən 10 dənə teleqramı göndərildi ki, bəli, bu iş nəzarət götürək. Gitti, baxılsın. Dedi, haradan sizi gəlsin, baxmır o işə. Mən ölsəm, mənim iki balamla yanmış cəsədim tapılsa, buna səbəb olan Ali Məhkəmənin hakimidir, işimə baxan Aqil Abbasovdur.
Çünki mən həyatdayım. Mənim işimə Aqil Abbasov, bir də Ələsgər Əliyev Ali Məhkəmədə. İki hakim mənim işimə baxmağını istəməm. Çünki bu hakim mənim bütün hüquqlarımı tapdalayıdılar. Məni o həddə çatdırdılar ki, ana və iki körpü uşağına intiharı özünü yandıracaqdır. Çünki mən o həddəyəm. Cənab Prezidentdən və hörmətli Mehriban xanımdan xahiş edirəm ki, bu məhkəmə hakimlərinə nəzarət olunsun. Bu hakimlərin öz başınalı rüşvət xorluqları baş alıb gedir bu torpaqda. Bu torpaqda mənim kimi körpü uşaq anası. Bu ev mülkünə bağlı mənim yoldaşım intihar etdi. Beyin cicak damarı 5 milli partlayıbdır. Nervi cərrahiyyənin semaşkası dala qaytardı. Mənim ailəmin büyüşü gündə vəziyyəti kritivdir. Çox ağır vəziyyətdədir. Mən bu dərdimi bu torpaqda kimə deyim? Həm evimi itirmişəm, həm pulumu itirmişəm. Bu vətəndaşa bu qədər haqsızlıq, bu qədər qanunsuzluq, qanun pozuntuqlar olmaz axı.